Sentyabrın 18-i axşam saatlarından başlayaraq şimal-qərb bölgəsində qeyri-sabit hava şəraiti hökm sürür. Zaqatalada da fasilələrlə güclü yağış yağıb. Sentyabrın 18-i gecə saat 23 radələrində rayonun yuxarı Talar rayon mərkəzinin qala düzü adlanan ərazisinə və dağatəyi yaşayış kəndlərinin bəzi ərazilərinə 10-15 dəqiqə ərzində güclü dolu yağıb. Bəzi ərazilərdə dolu yağışı 1 saata kimi davam edib. Yağan dolu nəticəsində sakinlərin həyatyanı əkin sahələrinə, meyvə bağlarına və rayonun kənd təsərrüfatına ziyan dəyib. Gecədən yağış başladı, birinci küləkli, sonra da dolu başladı, hələ hər tərəfi quruq vururdu evi elə bir ki. Yaxşı tökdü, ağaclarımız meyvə hamıq yerdədir, ağacları ziyan dəyib, meyvəyə ziyan dəyib. Külək zat olubdu, amma bu formada yəni, dolu yağmayıbdı yəni. Saat 12-nin yarısı belə olardı, birdən belə başladı, haradasa bir saat çəkdi, yaxşı ki, çox uzun olmadı bunun. Çox uzun olsaydı, çox fəlakət baş verərdi. Əsas yəni, bu dəqiqə, yəni, meyvə armuddur, almadır, ağacda xurmadır, bu dəqiqə hal-hazırda olan meyvələr bulardı bizdə. Yəni, bu yaz qabağı olsaydı bu vəziyyət, yaz qabağı olsaydı, deyək ki, hər şey darmadağın edəsiydi bu. Əsas zaqtalanın fındığı var, fındıq bir tamam yox olasıydı. Yəni, bugünkü günə şükür cəmaat əsas məsələ meyvə yığıbdır, məhsul yığıbdır, evdədir. İndi alma da, indi alma yemiyib də oturma olar, bazardan alma olar. Yəni, buna da böyük şükür eləmək lazım, şükür.